Kalbalı xan Naxçıvandan qoşun yığır, gəlir səngəri tutur. Səngərdən hücum verirlər, sesdən, mərdürüstən ermənilər çıxır. Mar yazır ki, Keçilik kəndin igidləri çox cəsur, hərbi işi yaxşı bilən olublar. O kənddən qaçaq quşlanan atası olubdur, Dəli Məhəbbən. Çox talib seçilən kişilərdən olub. Sonra da xan onu özünə sərsər götürmüş. Sərsərdən də onun malın, heyvanın idarə edən bir adam Naxçıvan xanlarından biri. Bu hərəkətdə rəhbərliyi ilə əsasən deməli qaçaq quşlanan adı ilə tarixə düşmüş 21 yaşında bir gənc olubdur. 49-cu ildə bizi deportasiya elədilər Azərbaycanın Muğandüzə, Çatır rayonuna. Əlavə olaraq Cabuk kəndi, Axta kəndi var idi. Orada da təmiz azərbaycanlılar yaşayırdı. Onlar da bizimlə bərabər dağlarla, daşlarla çıxdılar, gəlirlər Naxçıvana. Növbə ilə işıqlanınca o səngərlərdə qarı oldururdu. İşıqlanınca 2 saatdan bir dəyişilirdi. O gedirdi, o gəldi, kət cəmaatı. O cümlədən polisin özü o cəmaatın yanında olurdu. O minvalından kənd saxlanıldı. O yer 90-91-ci illərə qədər Sultan bəy adını daşıyıb. Bu Sultan bəy də bizim sərkərdələrdən olub. Onlar, məsələn, onun adını soyra dəyişdilər, tarix var. Yəni, Şamal qalasına çıxıb baxanda bütün çox ərazilər sənin ayağın altında. Sinə dolusu nəfəs alırsan ki, bax, doğulan Naxçıvanımdır, vətənimdir. Mən bu vətənimi qorumalıyam, bu vətənimin inkişafına xidmət göstərməliyim.